Kahramanmaraş'tan haber verildi. Zelzelenin en çok zarar çektiği bölgeden ve bugün seher saatlerinde gözlediğimiz mevcudeler baş vermeye başladı. İki kardeş dağıntılar altından sağ çıkarıldı ve ümumiyyətlə ərazidəki əməliyyat xilas etməklə bağlı bize en son məlumatı Fövqəladə Hallar Nazirliyinin Türkiye'ye ezam olunmuş xüsusi riskli xilas etmə qrupunun əməkdaşı çatdıracaq. Salam, hər vaxtınız xeyir olsun. Bir daha sizi bu təbrik edirəm bu gözəl sevinci bir xəbərə görə. Herkes burada sevindiriniz. Özünüzü təqdim edeyim ve burada hazırda proseslər nə yerdə? Mən Bakı Regional Mərkəzinin xüsusi riskli xilas etmə xidmətinin Bakı Regional Mərkəzinin xilas etçisi Rızazadə Amin Noruzoğlu. 2 saat bundan qabaq qardaş burada səs alındı. Şükür Allah'a biz de geldik. Dünəndən biz buradayıq. Burada fəaliyyətimizi davam elətdiririk 24 saat heç dayanmadı. 2 saatdan bundan qabaq səs alındı ve biz buraya geldik. Şükür Allah'a 2 insanı sağ salim çıxartdıq abi. Başka ne diyebiliriz? Hala da sağ olanların ihtimali var mı? İhtimal var. Aktarışlar onsuz gelir. Aktarışlar dayanmayacak. Biz ne kadar ki buradayız, şükür Allah'a aktarışlar gidecek. Öz kollektivimiz, hamısı şükür Allah'a, hamımız bir yerde, kardeşlerimizden, hamımız bir yerde. Yani en akırda sonunda gidecek insanlar biziz burada. Allah köməyiniz olsun, var olun. Çok sağ olun. Bəli, qeyd edeyim ki, Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə qrupunun əməkdaşları gecə və gündüz buradadırlar. Mən hadisə yerini istəyirəm, sizə göstərim. Burada kifayet kadar çoxlu xilas edici qüvvəsi var. Çünki hələ də dağıntılar altında sağ insanlar ehtimal edilir. Ona görə burada çox səsküy də yoxdur. İnsanlardan səssiz olmalarını istəyirlər. Türk mediası, Azərbaycan mediası, hər kəs buradadır. Hər kəs buradakı prosesləri işıqlandırır. Kahramanmaraş zəlzələnin ən çox zərər çəkdiyi ərazilərdən biridir. Və biz burada son 3-4 gün idi ki, dağıntılar altından ancaq insanların cansız bədəninin çıxarılması xəbərini eşidirdik. Amma bugün biz artıq hiss elədik ki, hələ də möcüzələrə inanmaq lazımdır, hələ də ümid eləmək lazımdır. Çünki iki qardaş bugün, baxın, bu ərazidən dağıntılar altından sağ çıxarıldı. Biraz qabağa da gedə bilərik. Baxın, gördüyünüz bu ərazidən sağ çıxarıldı. Hələ də orada axtarış xilas etmə işləri davam edir. Bəli. Qeyd edeyim ki, bu ərazi Kahramanmaraşın şəhər mərkəzinə yaxın olan ərazidir. İsa, gəl. Yaxın olan ərazidir və burada həm AFAD'ın, həm Azərbaycan Fövqəladə Hallar Nazirliyinin, həm də biz burada Belarus'un da xilas edicilərini müşahidə elədik. Bu cür binalar bu ərazidə kifayət qədər çoxdur. Binaların dağılması nəticəsində beton örtüklərinin dərinliklərə qədər enməsi burada xilas edicilərin işlərini çətinləşdirir. Və burada indi müsahibə də alınır. Xahiş edirəm, gəl isə. Bugün uyurken siyahlı telefonumuz çaldı, içeriden ses geldiği söylendi. Acilen kalktık, koşa koşa geldik. Komutanımızla beraber koşa koşa geldik. Allah razı olsun, jandarma arama kurtarma ekipleri geldi. Çok destek oldular bize. Biz de onlara çok destek olduk. Biz bir kişi umut ediyorduk. Bir kişi bile olsa kârdır diye bakıyorduk. Abdülbaki ve Muhammed Enes abi de kardeşlerimizi kurtardık. Yani bunun anlatılacak hiçbir şey yok. Ne hissettiniz? İnşallah. O an gördüğünüz an ne hissettiniz? Ağlamaktan başka hiçbir şey hissedilmiyor. Hani ağlayamıyoruz. Biz 6 günden beri burada yoğun çalışmaktan ağlayamıyoruz bile. Evde izlediğimiz zaman hüngür hüngür ağlıyoruz. Burada ağlamaya fırsatımız olmuyor. Yani çok değişik bir şey. Yani Allah, inşallah daha çıkartırız. Hani i̇nşallah. Allah büyük, inşallah daha çıkartırız. Diyecek bir şey yok, bilmiyorum yani. Ama özellikle şunu söylüyorum, Maraş halkından Allah razı olsun. Allah bizi hiçbir zaman yalnız bırakmadılar. Ne susuz bıraktılar, ne aç bıraktılar, ne ihtiyacımız varsa giderdiler. Biz onlar için geldik buraya. Onlar da bizi burada sonuna kadar ağırladılar. Allah hepsinden razı olsun. Devletimiz var olsun. İnşallah daha güzel haberler alırız. İnşallah. Bir kişi daha var. Bəli, qeyd edeyim ki, hələ də dağıntılar altında qalan insanlar var və onun üçün də həm Azərbaycan da Türkiyə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları burada dağıntılar altından çıxalmış insanları xilas etmək üçün son səylə çalışırlar. Və bizim Kahramanmaraşdakı bu ərazidən çatdıracaqlarımız hələ ki bunlarda növbəti dəqiqələrdə burada baş verə biləcək hər hansısa proseslə bağlı sizi məlumatlandırmağa davam eləyəcək. İrəli izləməkdə qalın.